Biz döyüş meydanında tarihi ədaləti bərpa edirik. Çünki Dağlı Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, yaradıb, qurub. Qarabağ tarixini biz yaxşı bilirik və bu tarixi dünya ictimaiyyətinə çatdırmaq üçün son illər ərzində böyük işlər görülüb. Çünki 90-cı illərin əvvəllərində Azərbaycan haqqında ümumiyyətcə dünyada o qədər də böyük təsəvvür yox idi. Ancaq bir çox ölkələrdə fəaliyyət göstərən erməni lobbi təşkilatları həm bölgənin tarixi ilə bağlı, həm münaqişənin tarixi ilə bağlı yanlış məlumat ötürərək dünyada, dünyanın ictimai fikrində təhrif edilmiş təsəvvür yarada bilmişlər. Məhz buna görə torpaqlarımız işğal altına düşə-düşə bizə qarşı sanksiyalar tətbiq edilmişdir. Və bu sanksiyalar bugünə qədər qüvvədədir. Müstəqilimizin ilk mərhələsində Amerika Kongresi Azərbaycana qarşı sanksiya tətbiq edir. Ki, güya Azərbaycan Ermənistana qarşı təcavüz edir. Və bu sanksiyalar bugünə qədər qüvvədədir, təsəvvür edin. O vaxt Azərbaycan diplomatiyası erməni yalanının qarşısına heç bir arqument gətirə bilməmişdir. Son illər ərzində ardıcıl fəaliyyət nəticəsində biz dünya ictimaiyyətini Qarabağın tarixi ilə bağlı, münaqişənin tarixi ilə bağlı kifayət qədər məlumatlandırmışıq. Mən deyəndə ki, biz tarixi ədaləti bərpa edirik, tam haqlıyam. Mən mümkün təhlükəsizlik konferansında bütün dünyaya və bu canlı formatda aparılmış diskussiya əsnasında sübut edə bilmişəm ki, bu bizim tarixi torpağımızdır. 19-cu əsrin əvvəllərində kürəkçək sülh anlaşması haqqında məlumat vermişdim. Dünyada bu anlaşma haqqında ümumiyyətcə geniş ictimai fikirdə heç bir məlumat yox idi. Əfsuslar olsun ki, hətta Azərbaycanda bu müqavilə haqqında geniş məlumat yox idi. Kürəkçək sülh müqaviləsini Qarabağ və Şuşa xanı İbrahim Xəlil xan imzalamışdır. Digər tərəfdən Çar Rusiyasının generalı imzalamışdır. O müqavilə internetdə var, hər kəs baxa bilər. Və əminəm ki, mənim bu sözlərimdən sonra indiki döyüş meydanında vəziyyəti maraqla izləyən geniş beynəlxalq auditoriya gedib bu saytlara girəcək, baxacaq, görəcək ki, o müqavilədə erməni xalqı haqqında bir kəlmə də yox idi. Çünki erməni xalqı o vaxt orada yox idi. Erməni xalqı Kürəkçək, Gülüstan, Türkmənçay, sülh müqavilələrindən sonra bizim dədə-baba torpaqlarımıza gətirildi. Məqsədyönlü şəkildə gətirildi və ölkəmizin ən dilbər güşələrindən biri olan Qarabağda yerləşdirildi. Onlara şərait yaradıldı. Məqsəd də aydın idi ki, imperiyanın yeni torpaqlarında dini tərkibi dəyişdirmək, müsəlmanları öz dədə-baba torpaqlarından qovmaq, didərgini salmaq və yeni reallıq yaratmaqdır. Buydu məqsəd. Və bu məqsədə əfsuslar olsun ki, çatdılar. Ondan sonra Dağlı Qarabağ bölgəsində kütləvi qaydada erməni əhalisi qonşu ölkələrdən gətirildi, yerləşdirildi. Azərbaycanlılarının dədə-baba torpaqlarında yerləşdirildi və onlara xas olan xəsiyyəti nümayiş etdirərək yavaş-yavaş bizim bütün torpaqlarımıza sahib çıxmağa başladılar. Və 20-ci əsrin əvvəllərində Bolşevik inqilabından sonra böyük təhlükə var idi ki, Bolşevik hakimiyyəti Dağlıq Qarabağı Ermənistana verəcək. Qafqaz bürosunun protokolları var. İyul ayında, 21-ci ilin iyul ayında Qafqaz bürosunun protokollarına baxmaq kifayətdir.
Ve böyle tehlike var idi. Ancak hesap ederim ki Neriman Nerimanov'un ve diğer reallığı düz kıymetlendiren şahsların sayıları neticesinde buna nail olabilmediler. Ve Kafkas Bürosu'nun protokollarında gösterilir ki Dağlı Qarabağ Azerbaycan terkibinde saxlanılsın. Bütün bu iller ərzində saxta ermeni alimleri, ermenilere havadarlık eden daireler sübut etmeye çalışırlar ki Stalin Dağlı Qarabağı Ermənistandan ayırıp Azerbaycan'a verir. Yalandır. Açın bakın Kafkas Bürosu'nun protokoluna. Dağlı Qarabağ Azerbaycan terkibinde saxlanılsın. Bu bir de onu təsdiqləyir ki, bu bizim torpağımızdır. Ondan sonra əfsuslar olsun ki, Dağlı Qarabağ muxtar vilayeti yaradıldı. O bölgeye xüsusi status verildi. Ama onu da bildirmeliyim ki, bu respublika değil. Vilayet idi. Yani daha aşağı səviyyəli bir özünü idare etme mexanizmi orada mövcud idi. Tarixe bakmak kifayetdir ki, herkes görsün ki, orada yaşayan ermeniler büyük hüquqlara, imkanlara malik idi. Sovet vaxtında münaqişəyə bir neçə il kalmış separatizm meyilləri geniş vüsət almışdır. Halbuki bunun için hiçbir esas yoktu. Dağlı Qarabağ Muxtar Vilayetinin rehber organı olan büroda 9 üzv var idi, onlardan 8'i ermeni idi. Biri Azerbaycanlı, o da Şuşa rayonunun Komünist Partiyasının birinci katibi. Dağlı Qarabağ'ın birinci katibi, hökumet başçısı, parlament başçısı. Ermeniydi, ermeniler idi. Ne istediler? Ne kadar Azerbaycan investisiya koyup o bölgeye? Demir yolu çekilip 70-ci illerde. Sersenk su ambarı tikilip 70-ci illerde. Madagiz, indi adını ben bərpa eləmişim. Su qovuşan su ambarı tikilip. Ama bu nankörlük göstererek, vəziyyətdən istifade ederek ve Moskvada anti-Azerbaycan rehberliğinin mövcudluğundan istifade ederek separatizm meyilleri baş aldı. Ondan evvel ne ettiler? Ondan evvel hazırlık işleri görüldü. Ve esas hazırlık işlerinin hedefinde Heydar Aliyev dayanmıştır. Çünkü yaxşı başa düşürdüler ki Heydar Aliyev'in varlığı Sovet rehberliğinde onun büyük nüfuza malik olması onların planlarını alt üst edir. Ona göre Ermenistan'dan, diğer yerlerden, efsuslar olsun ki milli satkınlar Azerbaycan'dan kütlevi surette anonim mektublar Moskva'ya gönderirdiler. Ve şerböhtan kampanyası aparılırdı. Gəsdən ki Heydar Aliyev amili aradan kaldırılsın. Ve Heydar Aliyev bütün vəzifələrdən gedəndən sonra 2 həftə keçməmiş Ermeni separatçıları baş kaldırıp ve mesele kaldırmışlar ki Dağlı Qarabağ Azerbaycan'dan ayrılsın, Ermenistan'a verilsin. Ve bizim halkımızın belaları o günden başladı. Ondan sonra kanunsuz Dağlı Qarabağ'da xüsusi idare etme komitesi yaradıldı. Qatı Ermeni pərəst bir insan ora rehber təyin edildi ve faktiki olarak Dağlı Qarabağ'ı Azerbaycan'dan kopardılması için zemin yaradıldı. O vakti Azerbaycan rehberliği efsuslar olsun ki sadece olarak bütün bu tehlikeli hadiselere tamaşa edildi. Ses kaldırabilmedi, cesaret göstermedi. Sadece olarak başını salıp aşağı Moskva'dan ne deyirler onu da edirdi. Çünkü o vakit Azerbaycan'a rehberlik eden adamlarda 1 gram Azerbaycan kanı yok idi. Azerbaycanlı sayılsa da 1 gram milli ruh yok idi. Kosmopolit insanlar idi. Hiç Azerbaycan dilinde düzenli danışabilmirler. Dağlı Qarabağ tarihi budur.
Ve ondan sonra Azerbaycan'a karşı geniş miqyaslı hərbi əməliyyatlar başlamıştır. Torpaqlarımız işğal altına düşmüştür. 92-ci ilin may ayında Şuşa ve Laçının itirilmesi ve 93-cü ilin aprelinde Kəlbəcərin işğal altına düşmesi Dağlı Qarabağlar Ermənistan arasında coğrafi bağlantı yarattı. Halbuki bu bağlantı yok idi. Dağlı Qarabağ Muxtar Vilayətinin Ermənistan Respublikası ile sərhədi yok idi.